İyunun 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, bəzi yerlərdə temperatur 42 dərəcəyə çatacaq. Mülayim şimal küləyi beşi gündüz və altsında arıb güclənəcək. Havanın temperaturu günorta saatlarında 31-36 dərəcə istilı olacaq. Böyükdə də yaxın 2 gün ərzində əksər rayonlarda yağmış sava şəraiti müşahidə olunsa da, lakin gündüz saatlarında bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənir. Havanın temperaturu 35-40, dağlıq ərazidə isə 23-28 dərəcə istilı olacaq. Abşeron çəməliklərində cənub küləyi günün ikinci yarısında mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çəməliklərində 24-25 dərəcə isti, cənub çəməliklərində 25-26 dərəcə isti olacaq. Qeyd edək ki, iyulun 5-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meto-həssas insanlar üçün əlverişlidir.